Bugünkü qonağım dostum Kənan MM-in oğlu Hüseyn MM. Ürəyinizdə nə söz də var, onu deyin tamaşaçılarına. Salam. Başqa? Şeir bilirsən? Hə. Amma mən sənə bu şeir soruşan deyiləm. Yox. Heç. İstədiyim qızın, mənim neçə yaşım var ki? Xanımlar nəyə çox, daha çox maddiyyata üstünlüyü verirlər. Ancaq pul istəyirlər, pul olsun bizim həyatımızda, zəngin adamlar olsun. Nədir bunun səbəbi? Kibdə varsa pul. Dik dəbanın üstündə maksimum 5 cm giyinirlər. Nə? Atanın film mənbəyiniz nə? Böyüklər üçün YouTube layihəsinin növbəti buraxılışını bitirdik.